Paytaxtda isə mənzillərin birində yanğın baş verib. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları Nərimanov rayonunda yerləşən 5 mərtəbəli yaşayış binasında baş verən yanğının qarşısını alıblar. Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq qüvvələri çağırış ünvanına cəlb olunub, hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərək yanğının 5 mərtəbəli binanın 5-ci mərtəbəsində 3 otaqlı mənzilin eyvanında baş verdiyi və hər an mənzilə, eləcə də qonşu mənzillərə keçmə riskinin yüksək olduğu müəyyən edilib. Əməliyyat şəraitinə uyğun olaraq xüsusi təyinatlı texnikanın operativ müdaxiləsi sayəsində yanğın qısa müddətdə söndürülərək mənzilə keçməsinin qarşısı alınıb. Yanğın nəticəsində mənzilin eyvanına ciddi ziyan dəyib, mənzil yanğından mühafizə edilib.